Alo. Salam, mələkəyəm. Alo, salam. Qardaş, Abşeron polisindədir. Bu nömrə sizin özü uzundur. Kim idi danışan? Beybala müəllim. Beybala müəllim? Ha. Kim lazımdır sizə? Bu nömrənin sahibi. Nəyə görə lazımdır? Bilmişsən. Deyirəm, nəyə görə lazımdır? Soruşuram da, söz soruşurum, ona görə, onunla bağlı. Soruşun, görürüm. Müşfik sən, baba. Bəli. Ay, Müşfik, sən harada yaşayırsan? Mənim adresim sizdə var da. Saray qəsəbəsi. Dədəm evində propiskadayam, sonra. Kim? Dədəm evində propiskadayam, sonra. Səlcan, sağ ol. Özün haradasan? Mən Ermənistanlıyam. Harasından? Heydərin kəndindən. İstiyanlısan? Hə. Heydər nədə? İki oğlansan. Nə deyim bəs? Heydərdir, adı. Yox, şimdi bir agresiv münasibət bəsləyirsən. Kim onu sənin yarasın? Hə. Sən asiyyətdən sənki. İstiyanın ərəfsi kəndini. Ərəfsi. Zomartlı ilə dağın o tərəfində. Bilirəm, dağın o üçün. Hə. Ağır dövürsən ki, ələfsəli sanırım. Bəli. Ha, nə işləyirsən sən, ay Müşfik? Nə inirəm? Nə işləyirsən? İşləmirəm, qardaş. İşdən çıxartdı var, mitingə getdiyimə görə işdən çıxartdı. İndi bilirəm, mitingə görə zəng eləm, xeyri yoxdur. Mən elə yasamalıdayam, oradan da gedəcəm mitingə. Yox, yox. Harada işləyirdin ki? Mən neft şirkətində işləyirdim. 1500-2000-də maaş alırdım, 7-8 ildə mitingə gedirəm. Başqa sualınız var? Təzələ, ona görə də belə yaxşıdır. Hə, yəni işdən çıxmağım yaxşıdır, hə? Özür düşəm, özüm deyirsən, hə? Mən neyinəm? Hə, neyinəm mənəyəm ki? Mənim gözüm görə-görə ballarım məhv olmalıdır. Sən hansı partiyada olsan? Əli Kərimlinin partiyasında. Lap yaxşı. İndi siz elə eləyə bilmədiyinizi biz eləyirik də, neyiniyək? Biz neyinəməliydik? Özünüz yaxşı bilirsiniz. Bizim bu vəzifəmiz ictimai asayişi qorumaqdır. Sən də gəlib ictimai asayişi pozursan. Harada pozmuşam? Böyle sen içtin diyorsun, çıkardıklar. Ne çıkardıklar? Ben icazı verilen mitinge gitmişim. Bir vatandaş olarak ben hüququm satır buna. Hiçbir vatan polisinde ihtiyarı yoktur bana zencilesin bilensine. Hada korku gelsin. Prezidentimiz icazı verip icra başlıca kol çekir, biz de gelirik mitinge. Yox, hesab, hədə qorxu gəlirlər ki. Məndir, siz dünən o günü bələdiyə zəng eləyib, bu gün də siz zəng eləyirsiniz, xeyr ola. Biləmi, sizə də deyiblər, bizə nömrələri veriblər. Sizin də məcbursuz buna zəng eləyirsiniz. Sən orada yaşayırsan ki. Necə? Sən sarayda qalsan, yasamalda. Mən yasamalda qalam, kvartrant qalam. Hə, kvartrant qalsan. Bəli. Oldu, yaxşı. Sağ ol. Sağ ol.